Hal-hazırda bizi bölgelerimizden izleyen tamaşaçılarımız gözləyirlər. Mənim əslində ağlımda bir foto var. İnşallah ki, layihə rəhbərinizin de ağlında bir foto sizdə düşər. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Siz Allah, yani onu necə düşündünüz ki, o balaca körpəni o musiqiyə bax elə köpüləyəsiniz? Sənə deyək, daha iki şey öncə yəqin ki, təxmin evinə gedir xanım, düzdürmü? Bəli, bəli, o. Əlbəttə ki. Salamlayıram, yəni, sizləyə tanışaqlarım deyək. Sizlərin təbii ki, kollektivimiz başda olmaqla. Sənə deyək, bu ideya deyək ki, öz bilinmə gəldi, sənə deyək. İstədim ki, belə bir şey edəm. Yəni, necə deyərdim, öz ideyam oldu belə deyək. Yəni, ama ki, kafe arkası videolarım oldu, yəni açına qaldı, yəni çara aldı. Onda mən də belə deyim. Onda mən də belə deyim ki, məncə siz düşündünüz ki, mən adet-arda yəni ifa edib o ifanı göndərsəm, ona biraz yəni ötəri baxacaqlar, sıradan baxacaqlar. Qoy, mümün, şamı da obsturum bura. Ki, hə biraz bir yatır baxın. Bak, bir şey sözü kəsirəm. Bizimlə qalqından birində olmağımı bilməzdim, belə fikirləşəkdə, belə deyək də. Sadəcə olaraq, evdə bizləki ailədən ki, yəni, bəlkə sən bir göndərəsən videomuzu, bəlkə birində olaraq, səhəsində olaraq, belə deyək də. Yenə xanımlar. Xanımlar, hə. Bəli, yenə xanımlar olmaq üməyəsiniz. Xanımlar, işte o, güclə olur, yəni, çox da... Həyat yoldaşınız yanınızdadır, həyat yoldaşınız. Həyat yoldaşım evdədir, tamamlayıram. Siz oradasınız. Xanımlarınızı aramızda başqa olmalısam. Atam yanımda kaldı olaraq. İşte sizsiz. Yox, mən yoldayıram xanımda. Baştan gəlirəm bizi. Atam yanımda kaldı olaraq. Onda belə eləyək də, bu Ərdən Başarlıdan bizim 50 manatlıq kuponumuzu mən sizə yox, belə deyək də, sizin həyat yoldaşınıza hədiyə edirəm. Çox sağ olun. Yaxşı. Bir yerdə... Təqiləmək ya, bizdə təqiləmək. Sağ olun. Alqışlayıram mən sizi hər mənada. Təbrik edirəm. Təbrik edirəm. Siz artıq məşhur, kreativ bir... Bəli, bir parçasınız. Təşəkkürlər. Bax, mənə videolarımız davam edəcək, amma xarş edirəm, mənə uşaqlarım o cür istifadə edəməyək daha çox. Yəni, bu bir ilk yeri olsun və bitsin. Daha kreativ, daha gözəl görüntülər gözləyirik bölgələrimizdən. İkinci yerimizin qalibi isə... Can.